Salam əziz uşaqlar. Bu gün Azərbaycan dilindən mövzumuz Jan Valjan mətninin üzərindən ev tapşırıqlarıdır. Ev tapşırığı A. Jan Valjan mətnində hansı suallara cavab yoxdur? Hadisələr hansı şəhərdə baş verir? Nə üçün yolçunu hər yerdən qovurdular? Jan Valjan katorqada neçə il qalmışdı? Jan Valjana gecələmək üçün kim yer verdi? Jan Valjan yepiskopun evindən nə uğurladı? Jandarmlar Jan Valjanı niyə buraxdılar? Bu suallara diqqətlə baxdıqda bizim bütün suallarımıza cavab var, lakin birinci və üçüncü sıralanmada mətndə bununla bağlı suala cavab yox idi. Növbəti tapşırıq B tapşırığıdır. Jan Valjan mətninə əsasən cədvəli tamamlayın. Səbəb-nəticə əlaqəsidir, diqqət edək. Burada nəticədə bizə məlum şəkildə verilib ki, qərib yolçuya gecələmək üçün heç kim yer vermədi. Bəs buna səbəb nə idi? Çünki o cinayət törədib. Katorqada olduğu üçün sarı pasportu var. Ona görə onu heç kim qəbul etmir. Növbəti xanada isə səbəb verilmişdir. Jan Valjan gecələmək üçün yepiskopa müraciət etdi. Nəticədə yepiskop onu evinə dəvət etdi. Növbəti xanada səbəbdə Jan Valjanın tutub yepiskopun evinə gətirirlər jandarmlar. Bəs buna səbəb nə idi? Çünki onu gümüş çəngəl bıçağı oğurlandığını düşünürdülər. Növbəti xanada isə səbəb hissəsində yepiskop Jan Valjanın günahsız olduğunu söylədi. Nəticədə jandarmlar onu buraxdılar. Keçirdik növbəti tapşırığa. Cənab Miriel mərhəmətlidir. Fikrini sübut edən iki arqument yaz. Doğrudan da mətnin giriş hissəsində, əsas hissəsində biz bunun şahidi olduq. Gəlin bunun üçün biz bura müəyyən arqumentləri qeyd edək. Cənab Miriel mərhəmətlidir. Çünki hamının çəkindiyi, qapıdan qovduğu cinayətkarı evində qonaq saxladı. Evindən gümüşləri oğurlamış Jan Valjanı bağışladı. Tapşırıq ki, Jan Valjana aid xüsusiyyətləri seçin. Orta boylu, enli kürək, qüvvətli bir adam idi. Bəli, baxışından sərtlik, cəsarət və yorğunluq yağırdı. Doğrudur. Özünə inamlı, ünsiyyətçil idi. Xeyr, mehriban, güləriz insan idi. Xeyr, mətnin bu hissəsində biz həmin xüsusiyyətləri görmədik. Bununla da mövzumuz sona çatır. Sağ olun, növbəti dərsdə görüşənə qədər.